İmamın Kərbəlada bir oğlu qalmışdı. İmam Zeynül Abidin, dördüncü imam. O Kərbəlada xəstə olduğuna görə Allah onu saxladı, nəslin inkişafı üçün. Bir gün İmam Zeynül Abidin bacısı Rüqəyyəni istəyir, qardaş Əli Əkbər istəyir. Bibisi Zeynəbə xəbər göndərir, gəlsin mənim yanıma. Cənab Zeynəb gəlir, deyir, gözümün işidir, qardaşım yadigar, nə ürəyin istəyir? Dedi, Bibi can, neçə gündür qardaşım Əli Əkbər mənim yanıma gəlir? Neçə vaxtı Əbəli Fəzağın mənim yanıma gəlmir, əmin mənim yanıma gəlmir, məndən inciyiblər. Cənab-ı Zeynəb bir söz demir, başı çaldır aşağı. Deyir ki, qardaşın Əli Əkbər əmin Əbəli Fəz ağanın tərəfindən başını sağır. Onlar dünyasını dəyişiblər, onları şəhid ediblər. İmam-ı Zeynül Abidin dedi, Bibi mənim əsamı gətir. Əsanı gətirəndə oğul neynirsən? İmam təki yelədə sayıb dura bilmirdi. Dedi, qoy mən gedib düşməndən vuruşum. Dedi, səbir elə. İmam Hüseyn əleyhissalam meydana gedir, səsləyir. Balalarım, gəlin sizi ziyarət edəcəm. Gəlin sizi ziyarət edəyim. Rüqəyyə bir tərəfdən gəlir. Baba getmə, bizi kime tapşırırsan? Cənab-ı Zeynəb qardaşı Hüseyni yola salandı. İmam Zülcənaha minib getmək istəyəndə Cənab-ı Zeynəb buyurdu, Hüseyn, atam oğlu qardaş bir dayan. İmam Zülcənahdan düşdü aşağı, dedi, bacı eşidirəm, nə sifarişim var, dedi. Əziz qardaşım, ey ölənlərimin yadigarı, ey qalanlarımın sığınacağı, mən səndən ayrıla bilmirəm, amma qardaş, bir dənə səndən xahişim var. Bir bağlama açır Cənab-ı Zeynəb İmam Hüseynə təqdim edir. Deyir, qardaş, bunu bir geyin əyini və dedi, bacı, bu nədir? Dedi, nənəm Zəhra, sən uşaq olanda bu köynə idi ki? Sən balacaydın. Dedim, nənə, Hüseyn balacadır, bu böyük köynəyi neynirsən? Dedi, bir zaman qızım, mən olmaram. Mənim əlimlə, mənim əvəzimə Hüseyn Kərbəlaya girəndə Aşura günü onun əyninə giydirəsən, qardaş, nənəm Zəhranın tikdiyi köynə. İmam Zeynəbə təsəlli verir. Bacıcan, Allahın təqdirinə səbir et. İmam o köynəyə girir, deyir, qardaş, səni bir neçə dəqiqədən sonra şəhid eləyərlər. Heç olmasa bu nişanla, bu köynəklə bilərəm ki, sən həqiqətən Hüseynsin. Siz Allah diqqət eləyin, çox incə bir mətləb var burada. Qardaş bacı ilə vidalaşır. Nənəsi Zəhranın tikdirdiyi köynəyi geyir, meydana gidəndə Zülcənaha minib gidəndə baxır, görür, at hərəkət eləmir, Zülcənah hərəkət eləmir. Zülcənah, ey Allahın heyvanı, niyə hərəkət eləmirsən? At o qədər vəfalı idi, at başını saldır aşağı, imam baxır, görür ki, o balaca Rüqəyya qolların doluyub, atın ayağını. Baba getmə. Baba səni qoymaram getməyə. Hüseynin köynəyi Zəhra əlində. Hüseynin köynəyi Zəhra əlində.
çəkər qeyhaq, qiyamət məhşər ağlar. Atanda hər mələ ox Kərbəlada,